hərbçi Elton Tahirov öz vəzifəsindən istifadə edib mənim uşağımı gecə saatlarında aparıb döydürdü. Dərəcə sizə xahiş edirəm. Bu işin üstünə düşürsün. Çox-çox sizdən artıq dərəcə xahiş edirəm. Kanalımıza Mingəçevir şəhər sakini Şəmsi Məmmədova müraciət edərək bildirmişdi ki, onun oğlu Royal Kərimov hərbiçi Elton Tahirov tərəfindən döyülüb və o kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət etmişdi. Video efirdə yayınlandıqdan sonra məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Məsimov redaksiyamıza bildirib ki, Mingəçevir sakini Royal Kərimovun döyülməsi ilə bağlı polis idarəsinə hər hansısa bir müraciət daxil olmayıb. Buna baxmayaraq həmin şəxslər polis bölməsinə dəvət edilib və müvafiq izahatlar alınacaq deyə mətbuat xidmətindən bildirilib. Mingəçevir şəhər sakini Royal Kərimovun Elton Tahirov adlı şəxs tərəfindən döyülməsi ilə bağlı polis şöbəsinə hər hansı bir müraciət daxil olmayıb. Lakin Royal Kərimovun anası Şəmsi Məmmədovanın sosial şəbəkələrdəki video müraciətində səsləndirdiyi iddiaları ilə bağlı həmin şəxslər polis şöbəsinə dəvət edilib, müvafiq izahatları alınacaq. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.